Ermənilər Azərbaycan-Ermənistan sərhədinin Qazax rayonunun Fərəhli kəndi istiqamətindəki neytral zonada yanğın törədə bilər. Havaların quraq, eyni zamanda küləkli keçməsi yanğının əhatə dairəsinə daha da genişləndirib. Alov Cəfəyanı kəndlərə doğru istiqamət alıb. Daha çox Fərəhli, Alpot və Abbasbəyli kəndlərinin ərazilərindəki təsərrüfat və əkin sahəsi üçün təhlükə yaranıb. Fövqəladə Hallar Nazirliyinin Qazax rayonunun yanğında mühafizə hissəsinin əməkdaşları yanğının ərazidə genişlənməsinin qarşısını alıb. Alov qısa müddətdə yanğın söndürənlər tərəfindən söndürülüb. Cabir Məmmədov, Kamran Əskibar, Alırfət Tağıyev, Səs TV, Qazax.